Gülay gel öfəyə. Aha. Gülay, trapesiyanı göstər bizə. Aferin. Ovalı göstər. Aferin. Üç bıcağı. Aha. Kvadrat. Aha. Romb. Əla. Dairə. Aferin düz bıcağlını. Aferin sənə mənim kızım. Aferin. Alqışlayaq Gülayı. Möhkəm alqışlayın. Səs eşitmirəm. Neçə yaşın var sənin Gülay? 3 yaşım. 3 yaşın var sənin. Aferin. Adın nədir? Gülay. Şeiri bilirsən Gülay? Hə. Hansı şeiri bilirsən? Hə yox, bəli. Hansı şeiri bilirsən? Buraxın seni. De görüm. Yığışdı bizim evə. Doğuşan keçi qaz dələ. Qızı xoru çaldısa, nərmə oxudun aslan. Aferin sənə. Bu qonaqlıq şeiri deyil, qonaqlıq mahnısıdır. Yaxşı aşkı. Aferin sənə.